Salam, hər vaxtınız xeyir dostlar, hər birinizi xoş gördük. Son videomda ölkəmizin ala biləcəyi döyüş təyyarələri haqqında danışmışam və həmin videoda MQ-46 haqqında kiçik bir nüans qeyd etmişəm ki, bu təyyarələrin hərbi hava qüvvələrimizin arsenalında olduğunu düşünürəm. Amma sonra biraz da bu barədə şübhələndim ki, olmaya da bilər. Çünki əgər ona sahib isə, niyə nümayiş etdirilmir, ictimaiyyətə təqdim edilmir? Bir halda ki, Akıncı pilotsuz uçuş aparatını əldə etdik və onun rəsmi olaraq təqdimatını həyata keçirdik. Belə olan halda, əgər MQ-46-ya sahib isə, niyə onu bizə göstərmirlər? Və buradan başlayaraq da özüm üçün bir neçə fərziyyələr ortaya çıxarmağa başladım ki, bunlardan biri də odur ki, ola bilər ki, biz ümumiyyətlə MQ-46-nı almamışıq. Bu təxirə salınıb, çünki Hürjet təyyarəsinin alınması planı da ola bilər. Həmin ərəfələrdə bu MQ-46 təyyarəsinin alınması barədə xəbərlər çıxdığı zaman Hürjet təyyarəsinin istehsalı prosesi də başlanılmışdı. Və düşündüm ki, bu təyyarələrə görə MQ-46-nın alınması təxirə salınıb və Hürjetin hazır olması gözlənilir. Təyyarə istehsala başladıqdan sonra da bir ara belə məlumatlar yayıldı ki, Hürjet təyyarəsi hazır olduqdan sonra Azərbaycan da daxil olmaqla dost və müttəfiq ölkələrin silahlanmasına verilə bilər. Buna görə də özüm üçün belə bir qənaata gəldim ki, şəxsi qənaata gəldim ki, ola bilər MQ-46 alınmayıb, Hürjeti gözləyirik. Çünki MQ-46 olsaydı, yenə deyirəm, MQ-46-ya sahib olsaydıq, niyə də onun bizə təqdimatı keçirilməsin? Bugünkü videomuzda isə istəyirəm ki, Hürjet və MQ-46 təyyarələrinə yaxından nəzər salaq, onlar haqqında kiçik də olsa məlumatlanaq, daha sonra onların analizini, müqayisəsini həyata keçirək və sonda da hansının hərbi hava qüvvələrimiz üçün uyğun olduğuna qərar verək. MQ-46 təyyarəsi haqqında əslində mən çox danışmışam, çox videoda danışmışam və onun haqqında ətraflı videomu yuxarı yerləşdirirəm. İzləmək istəyənlər bu videodan sonra daxil olub izləyə bilər. Amma gəlin, kiçik də olsa bir daha məlumat verim bu haqda. MQ-46 təyyarəsi İtaliyanın Alenia Aermacchi firması ilə Yakovlev firmasının birgə əməyi nəticəsində ortaya çıxmışdır. Həmin illərdə Yakovlev firması həmçinin Çinin Hongdu firması ilə də bu layihəni bölüşürdü. Amma 2000-ci ildən etibarən bu firmalar yollarını ayırdı, çünki ortada fikir ayrılıqları yaranmışdı və hər ölkə öz prototipini yaratmağa başladı. Nəticə olaraq Alenia firması, ki daha sonra bu firma Leonardo olaraq adlandırılacaqdı, Leonardo firması MQ-46 təyyarəsini, Yakovlev firması Yak-130 təyyarəsini, Hongdu firması isə L-15 təyyarəsini istehsal etməyə başladı. MQ-46 təyyarəsi iki versiyada istehsal edilir. Təlim və təlim döyüş modeli. Təlim döyüş modeli 9 ədəd askı nöqtəsinə sahibdir və bu askı nöqtəsində ümumilikdə 3 tona qədər döyüş yükü daşıya bilir. Əlavə olaraq da onun avionik sistemləri müasir rəqəmsal sistemlərlə təchiz edilmişdir. Daha çox 5-ci nəsil sistemləri özündə ehtiva edir. Bu da ona görədir ki, bu təyyarədən 5-ci nəsil təyyarələr üçün, xüsusən də F-35 və Eurofighter təyyarələr üçün pilotların hazırlanmasında istifadə edilir. 2017-ci ildən etibarən dizayn edilən Hürjet təyyarəsi də eyni ilə MQ-46 kimi təlim və yaxın hava dəstək təyyarəsidir və ilk uçuşunu 2023-cü ildə həyata keçirmişdir. Ümumilikdə 23 uçuş baş tutmuş və bu uçuşlar ərzində də toplamda 18 saat havada qalmışdır və təyyarənin 2025-ci ildə serial istehsalının həyata keçirilməsi nəzərdə tutulur. Bu təyyarə Kan və F-35 kimi təyyarələr üçün pilotların hazırlanması ilə yanaşı, sərhəd xəttinin qorunması, patrul uçuşları, terrorla mübarizə və yeri gəlsə önləmə missiyalarını həyata keçirmək üçün də istifadə olunacaq. Supersonik Hürjet təyyarəsinin sürəti 1.4 mak təşkil edir ki, bu da təxminən saatda 1300 km-dir və təyyarə bu sürətə bir ədəd General Electric F-404 turbofan mühərrini sayəsində çatır ki, qeyd edim ki, bu mühərrin toplam gücü MQ-46 təyyarəsinin istifadə etdiyi 2 ədəd Honeywell F-124 mühərrinin toplam gücündən daha çoxdur. Hürjet təyyarəsinin avionikası müasir rəqəmsal sistemlərlə təchiz edilmişdir və onun ana radarının AES radarı olacağı gözlənilir, hansı ki bu radarının F-16-larda da istifadə olunacağı gözlənilir. Yəqin ki bu yerli istehsal Murad AES radarı olacaq. Əlavə olaraq silahlanmasına gəldikdə isə qeyd etdiyim kimi Hürjetin 6 ədəd askı nöqtəsi var və bu askı nöqtələrində müxtəlif təyinatlı aviabombalar və raketlər daşıya bilir.
bu aviabombalara həssas güdüm kütlələri və qanadlı güdüm kütlələri də əlavə olunduqda onların dəqiqlik payı daha da artır. Bəs bu təyyarələrdən hansı bizim üçün daha əlverişlidir? İstifadəmiz üçün daha uyğundur? Bu suala gəldikdə isə qeyd etdiyim kimi MQ-36 təyyarəsinin iddialı bir şüarı var. 5-ci nəsil təyyarələr üçün pilotlar hazırlanmaq. Yəni bunun üçün də lazım olan bütün rəqəmsal sistemlərə, bütün avionik sistemlərə sahibdir. Pilotlar bu təyyarələrdə lazımi uçuşları həyata keçirəcək, düşdükdən sonra da bir F-35-ə minib onu asanlıqla idarə edə biləcəklər. Əlavə olaraq da bu təyyarənin istehsal keçmişi daha uzundur və bir İtaliya brendidir. Amma mənim fikrimə qalsa, mən Hürjet təyyarəsini seçərdim. Deyin, niyə? Çünki bu təyyarə bizə daha yaxın olan bir ölkənin istehsalıdır. Bütün onun rəqəmsal sistemləri, sursatlarını daha asan əldə edə bilərik. Onun bir detalı lazım olduqda, sursat çatışmadıqda Türkiyədən daha ucuz, daha asan əldə edə bilərik. Nəinki MQ-36-nı alsaq, onun bir detalı lazım olsa, onun bizə satılmasında başqa ölkələr bir mız qoya bilər və bizə satmaya bilərlər. Bunda müəyyən çətinliklər yaşaya bilərik. Amma Hürjetin istehsalçısının Türkiyə olduğunu nəzərə alsaq, bu kimi məsələlərdə problem yaşamayacağımızı düşünürəm. Ona görə də Hürjeti mən seçərdim. Nə qədər yeni olsa da, onun bütün spesifikasiyalarına, bütün özəlliklərinə baxdığımız zaman heç də bir pis təyyarə olmadığını, tez bir zamanda serial istehsala verilib və özünü təsdiqləyəcəyini düşünürəm. Yəni Allah göstərməsin, sabah bir gün yenə müharibə baş verirsə, bu təyyarələr üçün lazım olan sursatları, lazım olan detalları, lazım olan rəqəmsal sistemləri gətirmək bizim üçün Türkiyədən daha rahat olacaq. Nəinki MQ-36-nı alsaq, İtaliyadan gətirmək. Bunun üçün də dediyim kimi bizə müəyyən çətinliklər yarada bilərlər. Türkiyə Hərbi Hava Qüvvələrində T-38 və F-5 təlim təyyarələrinin yerini alacaq Hürjet təyyarəsinin yüksək ciddiyyətlə və nöqsansız şəkildə hazırlanacağını düşünürəm. Hə, yeri gəlmişkən dostlar, təyyarə mövzusuna toxunmuşkən dostlar, bir şey də qeyd edim ki, bəziləri çıxıb yazır ki, Türkiyənin təyyarə istehsal təcrübəsi yoxdur, 5-ci nəsil təyyarəni necə istehsal edəcək, təlim təyyarəsini necə istehsal edəcək. Qeyd edim ki, dostlar, bir yerdən başlamaq lazımdır. Təcrübəni qazanmaq üçün durub 3-cü nəsil təyyarədən başlayası deyil ki, dövr 5-ci nəsil, 6-cı nəsil təyyarə dövrüdür. Əgər siz təyyarə istehsalına başlamaq istəyirsinizsə, həmin dövrə uyğun, həmin dövrün nəslinə uyğun təyyarə istehsal etməlisiniz. Yəni, dənəmə yanılma yolu ilə axır ki, bir şeylər ortaya çıxaracaqlar. Bir şeylər səhv girəcək, sabah başqa bir prototip ortaya çıxaracaqlar. Onda da nəsli nöqsanlı olacaq, başqa bir prototip istehsal edəcəklər. Belə-belə təcrübə qazanaraq həmin 5-ci nəsil təyyarəni və ya daha yüksək nəsil təyyarəni ortaya çıxaracaqlar. Bundan ötürü narahat olmayın və düşünürəm ki, bu qınaqlar yersizdir. Bəs siz bu barədə nə düşünürsünüz? MQ-36 mı, yoxsa Hürjet təyyarəsi mi bizim üçün daha yaxşı olardı? Bəlkə ikisini də birdən alaq, bu da pis fikir deyil. Fikirlərinizi rəy bölməsində yazmağı unutmayın, videonu bəyənməyi, bildirişləri açmağı da unutmayın ki, video işlənəndə ilk sizin xəbəriniz olsun. Gələn videolarda görüşənədək, hələlik.